neçə vaxt qalsan burada? Ayın 9'u çıxmışam, mayın 9'u çıxmışam. Türmədən? Hə, 9'undan buradayım. May, iyun, iyul, avqust 3 ayda. Gəl çıx çölə, gəl çıx. Gəl çıxaq çölə və bir şey görək. Spirt içirsən ancaq? Sponsorlar: Azad Həyat Reabilitasiya Mərkəzi, Azad Yaşayış Özəl Psixiatrik Tibb Mərkəzi. Hoş gün olsun, rahat. Toylara, şahtıqlara gəlir. Çıxasma sənə şeirlərim. Yazırsan ha? Vay maşallah. Yazmısan ha nəsə maraqlı şeylərə? Hə, bomba kimi. Doldurmusan. Paylaşıram da. Elə? TikTokda, hə. Tək qalsan şahid. Hə. Sən bir sənə pajizni təkərlə. Başımıza verir. Hikmət də dedim gəlsin bir Hikmət də qardaşımız da, qiyabı da olsa tanıyır. şeirlərə qulaq assın sənin. Sağ ol, oğlunun toyuna gələk qədər. İnşallah, Allah Nalim balasının toyuna gələk. Amin. Toyuna gələk inşallah. Amin. Nə çay qoyum da sizə? Kofe içirsən, çay? Kofe. Kofe. Kofe ilə yola verirəm da mən özümə. Deməli gəlmişik bizim şairimiz Rauf kişini çəkməyə. Özünüzü hiss edirsən. Özümü əla. Allah köməyiniz olsun sizin sayənizdə. 12 adamın sayəsində Əkbər müəllimə buradan dərin təşəkkürümü bildirirəm. Yəni hər şey normaldır, hər şey yaxşı. İçib eləmirsən ki? Yox, heç mən içən olmamışam axı. Yeri rahat da deyəsən. Şükürlər olsun. Qəşəng divanla. Qardaşım, Polqara Slavov qardaşım, Rauf da qardaşımız. Allah köməyiniz olsun. Rauf özü rahatçılıq sevən adamdır. Onun qardaşı da gələndə rahat da çox. Hə, nə cür rahat özünüzü hiss edirsiniz belə. Öz evinizdə. Ha, çay qoyaq. Kəşik otu. Hardan gəlir? Şuşan dağlarından, Laçından mı pay verirlər. Hikmət, bir dənə ovçunun içində ilə. Başıma alıram. Əla. Valla doğrudan da elə bu təbii bir şeydir. Dağdan gələn bir şeydir. Rauf ona görə gözəl şeylər yazır da. Məstəli Rauf. Rauf ona görə gözəl şeylər yazır. Valla əla. Evra, başqa şey oxşadarsan. Yo. Yiyib eləyərsən. Yo. At devir at ne olur. Allah korusun beyler. 10-cu ayında da demək olar bugün. 10 ay. 10 ay. 10 ay. Nə çəkmirsən, belə zirzibiri, Heç, nə heç, araq içmirsən, heç nə. Ayıq baş. Gün ərzində nə edirsən, nə işlə məşğulsan? Gün ərzində yazıram, pozuram, TikTokda dinləyicilər var, onlarla şeirlər paylaşıram. Şairlər var bir-iki dənə, onlarla yazışıram. Yəni sırf yaradıcılıq, başqa heç nə. Yazmısan nəsə? Var, hə, təzə şeirlər var. Neçə vərəqdir orada? Burada 250 dənə şeir var. Ailənlə münasibət necədir, vəziyyət bərpa olundu yoxsa yox? Ailəmlə, yox, oğlumla danışıram. Belə yox, belə elə köhnə vəziyyət. Oğlumla görüşürük, danışırıq tez-tez. İstəyirəm ki, dostlar, bizim bu çəkilişimiz ancaq bir 15-20 dəqiqəlik çəkilişimiz olacaq. Ancaq şairin şeirləri olsun. Olsun. Audio kitabxana deyək belə, hə? 5-6 dənə şeirdir, izləyicilər də bir-bir qulaq assınlar. Mənim nağıllarım bu cür başlayır. Biri var idi, biri yox idi, biri hanı. Söz bilənlər şairi alqışlayır, hamı yazır, bəs sözün təsiri hanı? Gəlmisənsə qayıtmaq bir qaydadır, insanlara bu dünya bir aynadır. Tülkü çaqqal ormanda at oynadır, qəribədir bu ormanın şiri hanı? Biri var idi, biri yox idi, biri hanı? Varlı gedir bazarda qul axtarır, kasıb yazıq əlləşir pul axtarır. Kimsə özgə gözlərdə qıl axtarır, düşünmür ki öz gözünün tiri hanı? Biri var idi, biri yox idi, biri hanı? Şair etdi məni ilk məhəbbətim, xoşbəxt həyat sürmək idi niyyətim. Mən öləndə soruşacaq bu millətim, sevənlərin məhəbbət şairi hanı? Biri var idi, biri yox, biri hanı? Mən nə yaşamıram, nə də ölmürəm.
Nə də ki bir ipə sapa gəlmirəm. Sən ağlayan zaman dözə bilmirəm. Yanımda ağlayıb kövrətmə məni. Sən Allah, özünə öyrətmə məni. Talih məni yarımdan aralayıb, ürəyimi ortadan paralayıb. Fələk məni onsuz da yaralayıb, sən də yaralayıb göynətmə məni. Sən Allah, özünə öyrətmə məni. İnsaf elə, qıyma saralım solum, qoyma bulud kimi boşalım dolum. Mənə elə baxma, qurbanım olum. Soyuq baxışlarla titrətmə məni. Nə olar? Özünə öyrətmə məni. Sən Allah, özünə öyrətmə məni. Nəyinə vuruldum? Bilmək istəsən, bir dəfə güzgüdə bax gözlərimə. Məndən günahları silmək istəsən, bütün günahları yıx gözlərinə. Gözlərin qaradır talihim kimi, o gözlərə verdim mən hər şeyimi, al qara bəxtimi, kör talihimi, sürmə əvəzinə yax gözlərimə. Neyləyim? Gözlərin canım alıbdır, məni bir sağalmaz dərdə salıbdır. Bu gecə ürəyim səndə qalıbdır, onu möhkəm-möhkəm sıx gözlərimə. Mən sənə vuruldum, niyə? Bilməsən, könlümün qapısını döyə bilməsən, dilinlə sevirəm deyə bilməsən, astaca dilindən ax gözlərimə. Yeni söz istəsən, qurbandır sənə. Sevgidə iz desən, qurbandır sənə. Bir cüt göz istəsən, qurbandır sənə. Çıxart gözlərimi, tax gözlərimi. Çıxart gözlərimi, tax gözlərimi. Neyləyim? Unuda bilmirəm səni. Unudub könlümü ovuda bilsəm. Artıq rüyalarda görmürəm səni. Kaş ki həyatda da unuda bilsəm. Özümdən başaça bilmirəm özüm. Qutarıb söhbətim, qutarıb sözüm. Səni düşünəndə yaşarır gözüm. Nəmli gözlərimi quruda bilsəm. Kaş ki səni bir gün unuda bilsəm. Dağların bürünüb dumana çənə. Biraz insafa, mürvətə gəlsənə. Bir təhər özümü tanıtdım sənə. Nə olaydı, eşqi də tanıda bilsəm. Kaş ki səni bir gün unuda bilsəm. Səni görməyəli gözəlləşmisən, yoxsa mələklərlə sevdələşmisən. Sən məni sevmisən ya öyrəşmisən, hər şeyi bilirəm, bunu da bilsən. Kaş ki səni bir gün unuda bilsəm. Hər şeyi əlimdən aldın apardın, əlimdə heç nəyim qalmayıb dünya. Cananı canından zorla qopardın, belə haqq ədalət olmayıb dünya. Bir yandan sən vurdun, bir yandan fələk, həyatın oyunu bu imiş demək. Yarım gedən gündən boşalıb ürək, o vaxtdandır yeri dolmayıb dünya. Saldı ortalığa həsrət intizar, məni tərk eylədi sevimli dildar. Ona yalvarmışdım yarımı qaytar, deyən razılığa gəlməyib dünya. Mən başa düşürəm onu nəhayət, dünyanın özündə yoxdur ədalət. Nədir aşiq olmaq, nədir məhəbbət, axı onu heç vaxt bilməyib dünya. Çətin bu dünya insafa gələcək, bilirəm ki baxıb mənə güləcək. Şairin dərdini hardan biləcək, onun kimi heç vaxt sevməyib dünya. Onun kimi heç vaxt sevməyib. Qara gözlər dərdimə məlham olur. Mavi gözlər könlümə həmdam olur. Sən demə ayrı cür bir aləm olur, süzülüb axanda qəhvəyi gözlər. Şairi atəşə, odlara saldı. Mən getdim, ürəyim o qızda qaldı. Ruhumu oynatdı, canımı aldı. Gözümə baxanda qəhvəyi gözlər. Xəyalımdan getməz ömür boyunca. Baxışıram gözündə iz qoyunca. İcazə ver baxım sənə doyunca. Hərdən darıxanda qəhvəyi gözlər. Hərdən darıxanda qəhvəyi gözlər. Ağlayıram için, ağlayıram sənin üçün. Səmada bir cüt göyərçin, biri sən ol, biri də mən.
Sən dəli, mənsə divanə, yaradaq yeni əfsanə. Dolanır şəmə pərvanə. Biri sən ol, biri də mən. Sağalmır ürək yarası, dərdimin yoxdur çarası. Gözünün ağı qarası, biri sən ol, biri də mən. Gedir durmur ayaqlarım, qızarıbdır yanaqlarım. Nə gözəldir dodaqlarım, biri sən ol, biri də mən. Könlüm olub oyma oyma, insaf elə, yara qıyma. Yaxanda var iki düymə, biri sən ol, biri də mən. Ürəyimdə qorxu təlaş, belə alınmayaydı kaş. Gözümdə iki damla yaş, biri sən ol, biri də mən. Biri sən ol, biri də mən. Ayrıldıq səninlə, sevgimiz bitdi. Qayıtmaz o sevgi, baş alıb getdi. Aramızda hər şey yox oldu, itdi. Nə bəhanə gətir, nə səbəb axtar. Nə sən günahkarsan, nə mən günahkar. Xəbər göndərmisən danışmaq üçün, yenidən qaynayıb qarışmaq üçün. Artıq gecdir gülüm, barışmaq üçün. Öldü aramızda vəfa, etibar. Nə sən günahkarsan, nə mən günahkar. Bir zaman saçımda dənə dönmüşdün, dağlarda dumana çənə dönmüşdün. Mən artıq mən deyil, sənə dönmüşdüm. İndi bu sözlərin nə mənası var? Nə sən günahkarsan, nə mən günahkar. Sənsiz xəyallara dalıram indi, o günləri yada salıram indi. Yaxşı, mən boynuma alıram indi. Sənsiz üzür məni həsrət, intizar. Həm sən günahkarsan, həm mən günahkar. Qəm qüssədən yara töküb ürəyim, yenə yara üstə yara çəkdilər. Bir məclisdə durub haqqı söylədim, tutdular dilindən dara çəkdilər. Belədir qismətim, axı neyləyim? Hər şey gedib qalmayıbdı heç nəyim. Doğulanda gözəl idi taleyim, sonradan üstünə qara çəkdilər. Bu könlümün yoxdur dostu həmdəmi, ahım naləm bürüyübdü aləmi. Tarizanlar bəyəndilər naləmi, sarı sim yerinə tara çəkdilər. Şair, sənin ruhun, canın dostların, damarında axan qanın dostların. Soruşurlar indi hanı dostların? Dostların dövlətə vara çəkdilər. Dostlarım dövlətə vara çəkdilər. Mənə çox çətindir itirmək səni. Unuda bilmirəm olub keçəni. Tez-tez soruşursan, sevirsən məni. Bildiyin şeyləri məndən soruşma. Danışanda sözümü kəsmə gülüm. Hər küləyə qoşulub əsmə gülüm. Hər şeyin vaxtı var, tələsmə gülüm. Tez külə dönərsən, vaxtsız alışma. Fələk səni tuş gətirər kələyə, aldada salar tələyə. 2.50 tabi olma fələyə, heç vaxt acı taleyinlə barışma. Sözün varsa sözünü de anında, rahat yaşa sevgilinin yanında. Dünya özü gedəcək axarında, bu dünyanın işlərinə qarışma. Gələndə dilində şəkər, bal gətir, səndə yoxsa pətəklərdən al gətir. Hər gələndə mənə xoş əhval gətir, məni haldan çıxartmağa çalışma. Bu aşiqin olubdur heyran sənə, həsəd aparır, tərgül reyhan sənə. Bilirsən ki, canım da qurban sənə, bir şərtlə ki, mənə yalan danışma. Bir şərtlə ki, mənə yalan danışma. Ayırdılar bizi, gülüm, neyləyək? Sən gedəndən gözlərim nəmdə qalıb. Bizi zorla ayırdı zalım fələk. Telinin qoxusu sinəmdə qalıb. Sən o taya düşdün, mənsə bu taya. Amma sönə bilməz bizim sevgimiz. İkimiz də baxsaq bir anda aya, o zaman yuxuda qovuşarıq biz. Səni xatırlayıb anıram hərdən, yuxuda arzuya çatıram hər gün. O keçən günləri düşündükcə mən dəniz gözlərində batıram hər gün. Sən də dərdlərini yüklədin mənə. Daşıya bilmirəm, çox ağır yükdür. Utanıram, necə deyim ki sənə, mənim dərdim ikimizdən böyükdür.
Mənim dərdim ikimizdən böyükdür. İnsan bir gəmidir, dünya fırfıra, fırlada aparır cora. Deyirlər insanlar öləndən sonra cəhənnəm yeri var, cənnət yeri var. Ayrılıq yamandır, qəddimi əyir, kövrəyəm, acı söz xətrimə dəyir, sinəmə toxunma, sinəm göynəyir. Orada hicran yeri, həsrət yeri var. Cavankən tutuldum dəli sevdaya, baş vurdum eşq ilə dolu dəryaya, bu fani dünyaya, yalan dünyaya, içində ən qatı nifrət yeri var. Fələk məni çox sınadı, neyləyim? Sevgi, məhəbbətdir mənim hər şeyim, əzəl gündən qara gəldi talihim. Bir də bəxt yeri var, qismət yeri var. Sevəndə olmadı məndə sərişdə, fələk məni qabaqladı gedişdə. Bəxtin gətirmirsə demək bu işdə, Rauf, unutma ki, hikmət yeri var. Rauf, unutma ki, hikmət yeri var. Fani dünya qurulubdur nizamla, kədər gəlir tələsmədən, aramla. Saadəti verir qram-qramla, bu dünyanın sevinci də zülümdür. Dörd yanımı kədər, qüssə, qəm alıb, yazıq canım dərd içində qocalıb. İlahi, gümanım tək sənə qalıb, sənin ətəyindir, mənim əlimdir. Eşqimi tanıtdım mən el içində, səni saxlayaram yar, əl içində. Dağlarda yetişən min gül içində, mənim yarım ən ətirli gülümdür. Həyat qısa, bizi bizdən alandır. Şair, sən getsən də izin qalandır. Gördüyüm nə varsa hər şey yalandır. Bu dünyada tək həqiqət ölümdür. Bu dünyada tək həqiqət ölümdür. Bura Azad Həyat Reabilitasiya Mərkəzidir. Bizim mərkəzdə narkomaniya, alkoqolizm, qumar asılılığı və digər asılılıqdan müalicə almaq olar. 30 ildir istifadəm olub, 3 il, 3 aydır ayıqam. Mən də 35 ildir əziyyət çəkirdim. Bütün ömrümü, günümü, həyatımı kül elədi. Şükürlər olsun Allahın böyüklüyünə ki, bugünkü gündə 2 ildir reabilitasiyadayam, sağalıram. Mənim də 17 il ağır narkotik istifadəm olub. 3 ildir ki, ayıq həyat yaşayıram. Özüm də Azad Həyat Reabilitasiya Mərkəzində müalicə olmuşam. 23 yıl uyuşturucuda istifadem olub. Hani Azad Həyatda gördüm ki, gerçekten de sağalma var. Bu gördüyünüz nəticəmiz 100%-dir. Əgər sizin də ətrafınızda, qohumunuzda, yaxınınızda asılılıqdan əziyyət çəkən varsa, buyurun bizə müraciət edə bilərsiniz. Azərbaycanda ilk keçmiş adı bərpa, indiki Azad Yaşayış özəl psixiatrik klinikası haqqında məlumat vermək istəyirəm. Klinikamızda müasir dərmanlardan istifadə olunur. Həmçinin psixi xəstəliklərin müalicəsinə yönəlmiş müxtəlif növ psixoterapiya da var. Bu cümlədən psixoaktiv maddələrin qəbul nəticəsində yaranmış psixi pozğunluqların diaqnostikası və müalicəsi göstərilir. Xəstələrimizə kömək etmək üçün psixiatriyada olan ən son yeniliklərdən istifadə edirik. Onu da qeyd edim ki, əməkdar həkim, 45 ildən çox stajı olan elmlər doktoru Ağa Həsən Rəsulov doktorun rəhbərliyi altında psixiatrik klinikada ev şəraitinə yaxın olan ən uyğun şərait yaradılmışdı.